Biz Qarabağ olaraq komandanı Avropadakı bu cür oyunlara çıxardıq. Bundan mən ancaq qürur hissi keçirirəm. Bizim çoxlu çempion idmançılarımız var. İstər güləş olsun, istər cüdo olsun. Ümumiyyətcə idman tərəfini düşünsək, bizim olimpiya çempionlarımız var, dünya çempionlarımız var. Ümumiyyətcə Azərbaycan bir idman ölkəsidir. Futbol elə bir səviyyə gəlib çıxıb ki, yəni heç də asan deyil bunu əldə etmək. Çempionlar Liqasında zəif komanda yoxdur və belə komandalara qarşı qalib gəlmək və öndə olmaq əlbəttə ki, məni sevindirməyə bilməz. Bütün dünya demək olar ki, maraqlanmağa başladı. Futbolçularla birlikdə fikrim olub ki, biz istənilən komandaya qarşı inamlı olmalıyıq, cəsarətli olmalıyıq, daha da uğurlu nəticə əldə etmək üçün və daha da böyümək üçün. Emosiyalarımı bəlkə sözlə ifadə edə bilmərəm, çünki belə bir komandaya qarşı səfərdə 2-0 məğlubiyyətdən sonra 3-cü qolu vurmaq böyük bir uğurdur, böyük bir nailiyyətdir. Bu komanda istənilən an hətta 3-cü, hətta 4-cü qolu vura bilərdi. Həmin belə oyunlarda ümumiyyətcə futbolçular həddindən artıq çox sevinirlər. Oyundan əvvəl hamı düşünürdü ki, çox bəlkə də nadir insanlar olardı ki, bizim qələbəmiz haqqında düşünərdi və hətta bərabərliyimiz haqqında düşünərdi. Çünki Avropanın ən oyundan sonraki yazlarda da hiss olundu ki, istənilən Avropa ölkəsində bizim qalibiyyətimizə toxundular. Bu komandanın gücündən danışdılar, bu komandaya əlavə inam yarandı. Bu bizi mütləq sevindirir. Belə böyük turnirlərdə, hansı ki bu ikinci dəfədir biz Çempionlar Liqasının qrupunda düşürük, istər-istəməz belə böyük turnirdə iştirak etmək bizim haqqımızda daha çox düşünmək, daha çox maraqlanmağa gətirib çıxarır. Bizim yenidən bu il Çempionlar Liqasında iştirak etməyimiz bu adı təbliğ etməkdə və bu adın tarixini məncə çox ciddi surətdə bəyan etdi. Bizim ümumiyyətcə qarşımıza qoyduğumuz məqsəd həmişə olub ki, maksimum çalışıb daha da irəli getmək. Amma get-gedə həm Qarabağa, həm də Azərbaycan futboluna ümumiyyətcə diqqət çoxalır və belə olduğu halda da istər-istəməz həm rəhbərlik səviyyəsində, həm də elə bizim öz səviyyəmizdə ümidim var ki, biz bu klubu daha da inkişaf elətdirə bilərik ki, daha da yaxşı uğurlu nəticə əldə etmək üçün.